Bu həftə sonu tam karantin rejimi tətbiq olunacaq. Buna səbəb koronavirusa yoluxma sayının 300-ü keçməsidir. Hazırda parklarda yer alan oyun qurğularından uşaqların istifadəsi qadağandır. Lakin valideynlər dəmir bariyerlərdən keçərək uşaqların oynamasına şərait yaradır. Bununla yanaşı şəhərin mərkəzində günorta saatlarında sıxlıq müşahidə edilməyib. Maskadan istifadə edənlərin sayı çox olsa da, istifadə etməyənlərə də rast gəlinirdi. Xatırladaq ki, maskadan istifadə edilməməsinə görə fiziki şəxslər 50 manat məbləğində, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat məbləğində cərimə edilir.